Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzilimiz çıxıb satışa. Bu mənzil 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Qazlı, kupçalı bir binadadır. Çox gözəl bir yerdə yerləşir. Binada qaz da var, kupça da var. Ümumi sahəsi 60 kvadratdır. Qiyməti 45 min manata satışa çıxıbdır. Burada belə bir sanitar qovşağı var. Bu da mətbəxidir, geniş bir mətbəxi var. Yeni təşkil edirəm, binada qaz da var, kupça da var, hər cür şərait var. Buradan balkona çıxışı da var, görürsünüz. Burada da kombi yeri yığılıbdır. Burada ise böyle bir yatağı otağı var. Burada ise böyle bir konağı otağı var. Geniş bir konağı otağıdır. Ümumi sahəsi 60 kvadratdır, qazlı kupçalı bir binadadır, qiyməti 45 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında da yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.